Salam doktor, məndə qarın ağrısı var. Menstruasiyam da gecikir. Həm də dəhşətli dərəcədə axıntım var. İndi mən nə edeyim? Salam, müayinəyə yazıla bilərsiniz. Ay doktor, mən Bakıda yaşamıram. Ona görə müayinəyə gələ bilmərəm. Onlayn konsultasiya xidmətimiz mövcuddur. Ay doktor, mən başa düşmürəm. Buna görə konsultasiyaya nəyə ehtiyac var? 2 dəqiqəyə baxın, fikrinizi deyin də. Əziz pasientlər, 2 dəqiqə baxmaqla heç bir fikir demək mümkün deyil. Həkimlər xəstələrə konsultasiya etmədən, müayinə etmədən diaqnoz qoya bilməz, müalicə yaza bilməz, resept yaza bilməz.